Harda görülür ki kaynana gelini bulluk eləsin. Ha, götür de onu da ben vereyim sana. Götür iç. Götür iç böyle düzelginle. Kim görecek o kadar işleri? Arzu! Arzu! Ona bak gör hay verir adama. Aa, sen halın var xamir edirsən. Sen oldu gözüm de füləsəm gel düşersen o yana. İş gören olub benim için. Düşverə fikir. Bak dəvər olmuşam ben. Arzu! Buna bak kar olub bu. Az gel de görmürsən çağırıram seni. Ayşe, o lazım değil de. Siz gedin, davam edin. Mən də bir dənə özümə gəlim. Yo, mən davamsa da eləyə bilmərəm. Valla bax, sizin davının xoşuna gəlir. Necə siz balaca-balaca fikirsiz? Adə dursunuz, mənim təzyiqim qalxır. Mən başıma aşağı sasam təzyiq qalxır kəllə çarxı. Halım var, mənim daha əvvəlki dövrümə yalancıyam mən dahi. Xəstə adamım, mən çəkin canımdan. Arzu! Hadi bak. Deyir ki, Zöhrət də danışıb, qışqırıb sakit oturacaq. Yox, bir! Qudurmusan sən, çıxmısan özündən. Ha, sen yok deyəndə acığa gəlir. Öyrəşmirsən sizə, həmişə Zöhrə, hə, baş sizə deməyə. Görməyəcəksiniz. Höcətə bax, bax, gəlmir, ona bax, gəlmir, eşidir, gəlmir. Həyasız. Əsəbləşməyin də. Gəlin belə eləyin, siz oturun, geçen çay için. Mən də davam eləyərəm özüm. Yox, lazım, dur. İşin desin biraz yaxşısın, hə? Dur, gəldin, mən gedib özüm çağırdım. Yox, bax, lazım deyil, deyirəm ki, lazım deyil. Sonra mən Arzunun dilindən düşməyəcəm. Deyəcək ki, bir dənə düşbələri də hazırlaya bilmədi gəlin. Həm o indi yatıb çoxdan. Keyfi yox idi, o yatdı məncə. Nəşə, nə olub? Heç nə olmaz ona, gedib çağırıram. Aç qanayım, tez elə. Aç dedim sənə. Hamısı xanım olub mənim üçün. Arzu! Arzu dur, buna da iş var. Düşbərə fikirik, gəl kömək elə. Qızlar kündə yaymaqdan öldü. Mənim də barmaqlarım yorulur, mən daha boş iş görə bilmirəm bu evdə. Düşbərə fikirik, yox bir. Dur ayağa, yəndə ki boş qab yersən. Dur, gəl kömək elə. Eşitmirsən az? Az sən nənə? Az əlim unudur, mənə məcbur eləmə yorğan döşəyə əlimi vurum. Dur ayağa. Mən bilirəm sən öş belə edirsən. Bilirəm, alimə görə belə edirsən. Qoymayacağım. Qoymayacağım o bu evə girsin, eşidirsən? Qoymayacağım. Dur! Eşidirsən? Arzu! Ölmüsən sən? Sənə dur! Belə elədir deməli sən, hə? Sən mənə oğlun qoymuşsan, hə? Yastığı yorğanla nörtmüşsən, hə? Yaxşı. Yaxşı Arzu. Sən ki belə elədir. Baxarsan mən sənin başını oynayacağım. Bütün qızıqına baxa. Zöhrəyə oyun qurub. Həyasız, tərbiyəsiz.